Türkiye'den gelmiş seksual manyak Abşeron'da saxlanıldı. Az yaşlara karşı seksual karakterli hareketler eden şahsi polis tuttu. Abşeron rayon polis idarəsi əməkdaşları tərəfindən Türkiye vətəndaşı Devçi Kurtuluş Hasan həbs edilib. Məlumata görə o az yaşlı qıza karşı seksual xarakterli hareketler etməkdə şübhəli bilinir. İstintaq orqanı tərəfindən Devçi Kurtuluş Hasanın barəsində Cinayet Məcəlləsinin 150.3.3-cü təqsirkar şəxs üçün aşkar surətdə 14 yaşına çatmayan şəxs barəsində seksual xarakterli hareketler etmək maddəsi ilə ittiham elan edilib. İstintaq orqanı Devçi Kurtuluş Hasanın barəsində həbs qəti imkan tədbirinin seçilməsi üçün Abşeron rayon məhkəməsinə təqdimat göndərib.